Ay, yavaş ol. Körsən, bu boyda uşağı görmürsən. Görmədim, bağışla. Üzr istəyirəm, mən də görmədim. Oğlunuzdur. Hə? Yox. Eyb yox, mənimki də belə gətirib. Yox, tapşırıblar. Xəstə yanına gəlmisən. Yox. Sanitar işləyirəm. İşləyəcəm, yox, işləyirəm. Səsini bir dəfə eşidirəm. Heç, özünü də tanımıram. Mən bugündən işləyəcəm. Onda tanış olaq. Keçmiş tələbə indiysə yaralı, gələcək müharibə veteranı. Keçmiş tələ jurnalist indiysə qospitalın sanitarı, gələcək... Qəşən qızsan.